Martın 9-da vəkilləri Anar Qasımov və Əsabəli Mustafayev qanunsuz narkotik saxlama ittihamı ilə həbs olunmuş AXCP Gənclər Komitəsinin üzvü Cəbbar Savalanlı ilə görüşüblər. Anar Qasımovun verdiyi məlumata görə Səhiyyə Nazirliyi Respublika Narkoloji Dispanserinin həkimləri ekspertiza keçiriblər və Cəbbar Savalanlının narkotikdə nə fiziki, nə də psixoloji asılığı olmadığını və məcburi müalicəyə ehtiyacı olmadığını müəyyən ediblər. Bununla belə sənəddə gəncin narkotikdən istifadə etməsi istisna edilmir. Vəkil bu rəyi ziddiyyətli hesab edir və Cəbbar Savalanlının əleyhinə istifadə oluna biləcəyini ehtimal edir. Müdafiə tərəfin alternativ ekspertiza keçirilməsi barədə vəsatəti təmin edilməyib və onlar bu qərardan şikayət vermək niyyətindədirlər. Qasımov həmçinin təkrar ekspertiza keçirilməsi, narkoloji dispanserin rəyi verən həkimlərinin istintaqda şahid kimi dindirilməsi, alternativ ekspertiza üçün Cəbbar Savalanlıdan vəkillərin iştirakı ilə qan nümunəsi götürülməsi barədə yeni vəsatət qaldırıb. Müdafiə tərəfi həmçinin Savalanlının iş üzrə müstəntiqin dəyişdirilməsini istəyir. Xatırladaq ki, Cəbbar Savalanlı fevralın 5-də qanunsuz narkotik saxlama ittihamı ilə həbs edilib. Lakin onun sosial şəbəkələrdə iqtidar əleyhinə səsləndirdiyi fikirlərə görə həbs olunmağa istisna edilmir.